Adamların Eşriyatı, Birinci Sınıf Mantık, Beyin Gimnastikası Kitabı, Sayfa 18, Sual 1. Bu sualımız cedveller bölmesine aittir. Bize bir cedvel verilmiştir. Cedvelin müəyyən hissəsində çıxma əməli göstərilmişdir. Bu cədvəlin hissəsində həmişə müəyyən əməl verilir, yəni çıxma və ya toplama əməli ola bilər və yaxud da cədvəlin bu hissəsi boş buraxılır, hər hansı bir şəkillə və ya təsvirlə də ifadə ola bilər. Amma burada nə olursa olsun, müəyyən bir əməlin olduğunu biz özümüz təsvir etməliyik, yəni müəyyən etməliyik. Bu cədvəlimizdə əməlimiz açıq şəkildə verilib ki, çıxma əməldir. İndi isə biz sətirlər üzrə, yəni bu istiqamətdə və sütunlar üzrə bu istiqamətdə xanaların kəsişməsinə, çıxma əməlinə nəzərən baxmalıyıq. Yəni bu nə deməkdir? Məsələn, sətirlər üzrə 7 ədədini, sütunlar üzrə 3 ədədini götürək, onların kəsişməsinə bir şəkil veririk. Biz bu şəkilin nəyə bərabər olduğunu tapmalıyıq. Əvvəlcə isə nümunə üçün sətirlər üzrə 5, sütunlar üzrə 4 ədədinin kəsişməsində niyə 1 ədədinin olduğuna nəzər salaq. Ona görə ki, əməlimiz cədvəldəki əməl çıxma əməldir. Bu zaman biz böyük ədəddən, yəni 5-dən kiçik ədədi 4-ə çıxırıq, fərqdə 1 alınır. Və fərq onların kəsişməsindəki xanada qeyd edilir. Əgər biz bu məntiqlə yanaşsaq, 7 və 3-ün kəsişməsində hansı ədədin olduğunu bu üsulla tapa bilərik ki, böyük ədəddən, yəni sətirdəki ədəddən 7-dən 3-ü çıxsa, 7 çıx 3 bərabərdir 4-ə. Deməli, onların kəsişməsindəki xanaya da 4-ü yazmalıyıq. Sual da bərabərdir 4-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, Birinci Sinif Məntiq, Beyin Gimnastikası kitabı, Səhifə 18, Sual 2. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə bir cədvəl təqdim olunmuşdur. Cədvəlimizi sətirlər üzrə yanaşsaq, 3 sətrimiz mövcuddur. Və sətirlər üzrə ilk 2 xana rəngsizdir, digər xana, yəni 3-cü xana isə çəhrayı rənglidir. Ona görə də biz ilk 2 xanadakı ədədlərə bir məntiq uyğunluq kimi yanaşıb, onların nəticəsində 3-cü xanadakı ədədi əldə etməliyik. Əslində, burada əməllər verilib, yəni amma bu misallarda əməllər yəni boş buraxılıb, bu əməlləri biz özümüz müəyyən etməliyik. Məsələn, 3 üstə gəl 5 bərabərdir 8, 5 üstə gəl 4 bərabərdir 9, 4 üstə gəl 2 bərabərdir sual şəklində baxsaq, bir sıra misallar meydana çıxır. İndi isə bu misallarımızı yerinə yetirək. 3 üstə gəl 5 bərabərdir 8. Birinci bərabərliyimiz doğrudur. 5 üstə gəl 4 bərabərdir 9. İkinci bərabərliyimizə doğrudur. Yəni, ilk 2 ədədə toplananlar kimi baxırıq. Nəticədə çəhrayı rəngli xanadakı ədədi əldə edirik. Bu məntiqi qanuna uyğunluqla yanaşsaq, 3-cü sətirdə də eyni qaydanı tətbiq edib, 4 üstə gəl 2 bərabərdir 6. Sualın 6-ya bərabər olduğunu müəyyən edərik. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, Birinci Sinif Məntiq, Beyin Gimnastikası kitabı, Səhifə 18, Sual 3. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlimizə sütunlar üzrə, yəni bu istiqamətdə yanaşaq. Görürük ki, sütunlar üzrə yanaşsaq, cədvəlin ilk 2 xanası rəngsiz, 3-cü xanası isə çəhrayı rənglidir. Bu o deməkdir ki, biz rəngsiz xanada verilən ədədlərə bir məntiqi uyğunluq kimi yanaşıb, onların nəticəsində çəhrayı rəngli, yəni sonuncu xanadakı ədədi əldə etməliyik. Əgər biz ilk ədədimizə azalan, ikinci ədədimizə çıxılan kimi yanaşsaq, burada və bu qaydanı bütün sətirlərə tətbiq etsək, burada bir sıra əməllər meydana çıxacaqdır. Bu əməlləri yerinə yetirib, bərabərliyin doğruluğunu yoxlayaq. 7 çıx 3 bərabərdir 4-ə. İlk əməlimizdə doğruluq təsdiqləndi. İkinci əməlimizə baxaq. 9 çıx 4 bərabərdir 5-ə. Burada da əməlin doğruluğu təsdiqləndi. Yəni, biz ilk ədəddən, böyük ədəddən, ikinci ədədi, kiçik ədədi çıxıb, nəticədə üçüncü xanadakı ədədi alırıq. Amma görürük ki, sütunlar üzrə baxdıqda 1, 2, 3, 4. Üçüncü və dördüncü sütunumuzda nəticələr məhçuldur, yəni şəkillərlə ifadə olunur və biz bunları müəyyən etməliyik. 10 çıx 3 bərabərdir 7-yə. Yəni, bizim ilk şəklimiz 7-yə bərabərdir. Şəklimizin yuxarısında yazırıq. İkinci şəkli tapmaq üçün 7 çıx
iki əməlini yerinə yetirmək lazımdır. 7 çıx 2 bərabərdir 5-ə. Deməli bu şəkildə 5-ə bərabərdir. İndi isə biz tapdığımız ədədləri müvafiq olaraq şəkillərin yerinə yerləşdirib sualı tapaq. 7 çıx 5 bərabərdir 2-yə. Deməli sual bərabərdir 2-yə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 18, sual 4. Bu sualımız cədvəllər bölməsinə aiddir. Biz cədvəlimizə sütunlar üzrə baxmalıyıq. Yəni, əvvəlcə cədvəl misallarında hansı istiqamətdə cədvələ yanaşmaq lazımdırsa, biz bu istiqaməti müəyyən etməliyik. Sətirlər və sütunlar üzrə cədvələ yanaşmaq olar. Sətir üzrə yanaşmaq bu istiqamətdə yanaşmaqdır, sütun üzrə yanaşmaq isə qeyd etdiyim istiqamətdə yanaşmaqdır. Biz sütunlar üzrə cədvəlimizə baxsaq, bizim 3 sütunumuz mövcuddur. Görürük ki, 1-ci və 2-ci sütunda fiqurlar, 3-cü sütunda ədəd verilmişdir. Biz fiqurların bucaq sayına uyğun olaraq müəyyən əməllər yerinə yetirməliyik. Məsələn, ilk fiqurumuz 4 bucaqlıdır. İkinci fiqurumuz 3 bucaqlıdır. Eyni qaydada 5 bucaqlı, 3 bucaqlı. Bu ədədləri, yəni nömrələdiyimiz ədədləri dairəyə alaq ki, qarışıqlıq olmasın. 5 bucaqlı və sual. İndi isə bu fiqurları unuduruq. Fiqurların bucaq sayına nəzər yetiririk. 4 çıx 3 bərabərdir. 5 çıx 3 bərabərdir. İndi isə əməlləri yerinə yetirək. Yəni, əvvəlcə fiqurların bucaq sayını qeyd etdik. İndi isə həmin o bucaq sayılarını azalan və çıxılan kimi baxıb əməlləri yerinə yetirək. 4 çıx 3 bərabərdir 1-ə. Gördüyümüz kimi 3-cü xanada 1 ədədi var. 5 çıx 3 bərabərdir 2-yə. Burada da 2 ədədi var. Yəni, bu o deməkdir ki, bizim bu qaydamız, tətbiq etdiyimiz qayda doğrudur. Üçüncü sütunumuzda isə 5 ədədi mövcuddur. Yəni, azalan mövcuddur. Fərq 1-ə bərabərdir. Biz çıxılanı tapmalıyıq. Məhsul çıxılanı tapmaq üçün azalanda, yəni 5-dən fərqi çıxmaq lazımdır. 5 çıx 1 bərabərdir 4-ə. Yəni, sualın yerində 4 ədədi olmalıdır. Amma biz müəyyən etmişdik ki, burada ədədlər deyil, fiqurlar verilir. Biz fiqurların bucaq sayına görə ədədi müəyyən edirik. Əgər ədədimiz, yəni sual 4-ə bərabərdirsə, deməli burada 4 bucaqlı olmalıdır. Görürük ki, B bəndində 5 bucaqlı, C bəndində 3 bucaqlı verilib. Amma A bəndində verilən fiqur 4 bucaqlıdır. Deməli, sualın yerində çəkiləsi fiqur A bəndində olduğu üçün doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 18, sual 5. Bu sualımız cədvəllər bölməsinə aiddir. Biz cədvəlimizə sətirlər üzrə, yəni bu istiqamətdə, oxun istiqamətində yanaşmalıyıq. Bizim 3 sətrimiz mövcuddur. Hər bir sətirdə ilk 2 xana rəngsiz, digər xana bənövşəyi rənglidir. Bu o deməkdir ki, biz ilk 2 xanadakı ədədlərə bir məntiq uyğunluq kimi yanaşıb, onların nəticəsində 3-cü ədəd əldə etməliyik. Burada müəyyən bir misallar var, amma bu misallarda əməllər verilməyib. Biz əməlləri özümüz müəyyən etməliyik. Biz 5 ədədinə, yəni ilk ədədə azalan, ikinci ədədə çıxılan kimi baxsaq, burada bir sıra misallar yaranacaqdır ki, bu misalları həll edək. 5 çıx 2 bərabərdir 3. Birinci bərabərliyimiz doğrudur. 7 çıx 3 bərabərdir 4. İkinci bərabərliyimiz də doğrudur. Birinci ədəddən ikinci ədədə çıxıb, üçüncü ədədə alırıq. Yəni, bənövşəyi xanadakı ədədə alırıq. 9 çıx 5 bərabərdir 4-ə. Deməli, sual bərabərdir 4-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 18, sual 6. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlimizin bu hissəsi boş buraxılmışdır, amma cədvəlin bu hissəsində müəyyən bir əməl var. Yəni, əgər cədvəlin bu hissəsi boş buraxılırsa və yaxud da müəyyən bir təsvirlə ifadə olunursa, həmin hissə müəyyən bir əməli ifadə edir. Bunu isə biz özümüz müəyyən etməliyik. Yəni, əməl gizli şəkildə verilir.
Biz cədvəlimizdə sətirlər və sütunların kəsişməsinə baxmalıyıq. Yəni, məsələn, sətirlər üzrə 3 bucaq, sütunlar üzrə 3 bucaq var, onların kəsişməsində 6 var. Sözsüz ki, fiqurları birləşdirir və yaxud da onların kəsişməsində müəyyən bir ədədə almaq mümkün deyil. Ona görə də biz fiqurları unudub onların bucaq sayına baxmalıyıq. Məsələn, burada 3 bucaqlı varsa 3 ədədi var, digər tərəfdə 4 bucaqlı varsa 4 ədədi var. Eyni istiqamətdə yenə 3 bucaqlı, 5 bucaqlı olduğu üçün 5 ədədi, 6 bucaqlı olduğu üçün 6 ədədi. İndi isə ədədlərimizin kəsişməsinə baxaq. Məsələn, 3 və 3-ün kəsişməsində 6 var. Əgər biz 3 ədədlərindən hər ikisində toplananlar kimi baxsaq, 6 ədədini alarıq. Deməli, burada boş hissədə toplama əməli var. Məsələn, 4 və 5-in kəsişməsində 9 ədədi var. Bu istiqamətdə biz sualı tapmaq üçün 3 və 6-nın kəsişməsinə baxmalıyıq. 3 və 6-nın cəmini tapaq. 3 üstəgəl 6 bərabərdir 9. Deməli, sualın yerində 9 ədədi olmalıdır. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 19, sual 7. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə bir cədvəl verilmişdir. Gördüyümüz kimi cədvəlin yuxarı hissəsində 3 ədəd fiqur və fiqurların içərisində müəyyən xətlər verilmişdir. Daha sonra sətirlər üzrə, yəni bu istiqamətdə 2 sətir verilmişdir ki, bu sətirlər 1-ci və 2-ci sətir olaraq işarələnmişdir. Sətirlərin hər birində ədədlər var. Biz sonuncu sətirlərdə yazılası ədədləri, yəni A-nın və B-nin yerinə yazılası ədədləri özümüz tapmalıyıq. İndi isə burada məntiqə əlaqənin nədən ibarət olduğunu müəyyən edək. Məsələn, görürük ki, ilk təsvirimiz 5 bucaqlıdır və onun aşağısındakı xanada 5 ədədi verilib. Yəni, birinci xanada fiqurun bucaq sayı verilir. Və yaxud da ikinci təsvirimiz 6 bucaqlıdır. Gördüyümüz kimi onun aşağısında 6 ədədi verilib. Bu məntiqlə, yəni məntiqi istiqamətdə yanaşsaq, 3-cü xanada 4 bucaqlı olduğu üçün A 4-də bərabərdir. Yəni, burada ilkin olaraq fiqurun bucaq sayı göstərilir. İndi isə aşağıdakı sətirə diqqət edək. Aşağıdakı sətirdə 2 ədəd verilib. Görürük ki, 5 bucaqlının içərisində 2 ədəd xətt çəkilib. Yəni, bu ədəd fiqurun içərisində çəkilmiş xətti bildirir. Və yaxud 6 bucaqlının içərisində gördüyümüz kimi 3 ədəd xətt var. Və aşağıdakı xanada da 3 ədədi verilib. Və nəhayət bu istiqamətdə yanaşsaq, 4 bucaqlının içərisində 1 ədəd xətt çəkildiyi üçün B 1-ə bərabər olacaqdır. Çünki 3-cü xanadakı ədəd, yəni aşağıdakı ədəd məhz fiqurun içərisində çəkilmiş xəttin sayını bildirirdi. İndi isə bəndlərə nəzər salıb doğru cavabı tapaq. A bəndində A 3-ə, B 2-ə bərabər olaraq göstərildiyi üçün bu yanlışdır. B bəndində 4, A 4-də B 1-ə bərabər olaraq göstərilmişdir. Hər iki uyğunluq doğrudur. C bəndində isə A-nın uyğunluğu doğru olsa da B-nin uyğunluğunda yanlışlıq var. Deməli, C bəndi də doğru bənd deyil. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 19, sual 8. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə 2 ədəd cədvəl verilmişdir. 1-ci cədvəlimizdə toplama əməli, 2-ci cədvəlimizdə isə çıxma əməli mövcuddur. Biz 1-ci cədvəldə sətirlər, yəni bu istiqamətdə verilmiş ədədlər və sütunlar üzrə, yəni bu istiqamətdə verilmiş xanalar üzrə ədədləri kəsişdirməliyik və onların kəsişməsindəki ədədlərə diqqət etməliyik. Məsələn, bu nə deməkdir? Sətirlər üzrə 1 ədədini, sütunlar üzrə 2 ədədini götürsək, onların kəsişməsində 3 ədədi var. Bizim cədvəlimizdə toplama əməli olduğu üçün biz 1 üstəgəl 2 cəmini tapmalıyıq, yəni sətir və sütunun cəmini tapmalıyıq. Bu isə 3-ə bərabər olur. Bu istiqamətdə hərəkət edərək 5 və 4-ün kəsişməsində hansı ədədin olduğunu tapmaq üçün 5 üstəgəl 4 cəmini tapmalıyıq. 5 üstəgəl 4 bərabərdir 9-a. Burada 9 ədədini qeyd edirik. Aşağıdakı əməldə də ulduz şəkli olduğu üçün tapdığımız ədədi müvafiq olaraq bu şəklin üzərinə qeyd edirik. İndi isə ikinci cədvəlimizə baxaq. Burada artıq çıxma əməli mövcuddur. Qayda isə dəyişilməzdir. Yenə də sətirlər və sütunlar üzrə yerləşən ədədlərin kəsişməsinə baxırıq. 5 və 8-in kəsişməsində 3 ədədi var.
Böyük ədəddən, yəni sütunlar üzrə yerləşən ədəddən kiçik ədədi çıxsaq, 8 çıx 5 bərabərdir 3-ə. Gördüyümüz kimi bu iki ədədin kəsişməsində 3 ədədi var. İndi isə 6 və 3-ün kəsişməsinə diqqət edib, şəklin nəyə bərabər olduğunu tapaq. Bunun üçün biz 6 çıx 3 fərqini tapmalıyıq. 6 çıx 3 bərabərdir 3-ə, deməli şəklin yerində 3 ədədi olmalıdır. Buraya da 3 ədədini yazırıq. İndi isə əməlimizi yerinə yetirək. Əməlimiz 9 çıx 3 əməldir. 9 çıx 3 bərabərdir 6-ya. Deməli, sual bərabərdir 6-ya. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 19, sual 9. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlin müvafiq hissəsində bir şəkil verilmişdir. Bu şəkil müəyyən bir əməli, ya toplama, ya da çıxma əməlini bildirir. İndi isə biz bu əməli tapmaq üçün cədvəlimizin sətir və sütunlarına nəzər yetirməliyik. Sətirlər yuxarıdakılar, sütunlar isə yuxarıdan aşağıya doğru çəkilmiş xanalardır. Əgər biz sətirlər üzrə 2 ədədini, sütunlar üzrə 4 ədədini götürsək, bu ədədlərin kəsişməsində 6 ədədinin olduğunu görərik. Əgər biz 2 və 4 ədədlərini toplananlar kimi baxsaq, onların cəmi olaraq nəticədə 6 ədədini alarıq. Və ya davam edək, 3 və 4 ədədlərini toplananlar kimi baxsaq, 3 üstə gəl 4 bərabərdir 7. Gördüyümüz kimi cəmdə 7 ədədini alarıq. Bu məntiqi uyğunluqdan məlum oldu ki, şəkil toplama əməlini ifadə edir. Məsələn, 2 və 6 ədədlərin kəsişməsində 8 ədədi var. Deməli, 2 üstə gəl 6 şəklində baxsaq, 8 ədədini alarıq. Bu istiqamətdə 3 və 6 ədədlərinin kəsişməsində hansı ədədin olacağını tapmaq üçün 3 üstə gəl 6 cəmini tapaq. 3 üstə gəl 6 bərabərdir 9. Deməli, sual bərabərdir 9-a. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 19, sual 10. Bu sualımız cədvəllər bölməsinə aiddir. Gördüyümüz kimi, cədvəlimizin yuxarı hissəsi boş buraxılmışdır. Burada müəyyən bir əməl var, amma bu əməl gizli şəkildədir və bunu biz özümüz müəyyən etməliyik. Əməli müəyyən etmək üçün cədvəlimizin daxilinə nəzər yetirməliyik. Biz cədvəlimizə sətirlər üzrə, yəni bu istiqamətdə və sütunlar üzrə, yəni bu istiqamətdə nəzər salmalıyıq. Görürük ki, sətirlər və sütunlarda müəyyən fiqurlar verilib. Amma təbii ki, biz fiqurlardan ədəd əldə edə bilmərik. Ona görə də biz fiqurların bucaq sayına diqqət etməliyik. Məsələn, 3 bucaqlı fiqurunda 3 bucaq olduğu üçün buraya 3 yazırıq. Digər tərəfdə 4 bucaqlı verilib. Digər tərəfdə 5 bucaqlı verilib. İndi isə sütunlara baxırıq. 5 bucaqlı, 3 bucaqlı və 4 bucaqlı. Deməli, biz fiqurların yerinə fiqurların bucaq sayı olan ədədləri qeyd etdik. İndi isə bu ədədlərin sətir və sütunlar üzrə kəsişməsinə baxaq. Məsələn, sətirlər üzrə 3, sütunlar üzrə 5 ədədinin kəsişməsində 8 ədədi var. Əgər biz bu ədədlərə toplananlar kimi baxsaq, 3 üstə gəl 5 bərabərdir 8. Onların kəsişməsindəki ədədi əldə edərik. Deməli, burada toplama əməli mövcuddur. Və bu qaydanı bütün xanalarımıza tətbiq edib doğruluğunu yoxlayaq. Məsələn, 4 və 5 ədədlərinin kəsişməsində 9 ədədi var. 4 üstə gəl 5 bərabərdir 9-a. 5 və sütunlar üzrə 5 ədədlərinin kəsişməsində 10 ədədi var. 5 üstə gəl 5 bərabərdir 10-a. Davam edirik. 3 və yenə də sütunlar üzrə 3 ədədinin kəsişməsində 6 ədədi var. 3 üstə gəl 3 bərabərdir 6-ya. Bütün xanalardakı ədədlərin doğruluğunu yoxlamaq üçün onların kəsişməsinə baxaq. 4 üstə gəl 3 bərabərdir 7-yə. Bu da doğrudur. 5 və 3 ədədlərinin kəsişməsi 5 üstə gəl 3 bərabərdir 8-ə. Cədvəldə verilən bütün ədədlərin doğruluğunu yoxladıqdan sonra bizdən tələb olunan 3 sualın yerinə yazılası 3 ədədi tapmalıyıq. Bunun üçün 3
və 4 ədədinin kəsişməsinə baxaq. 3 üstə gəl 4 bərabərdir 7-yə. Deməli, ilk sualımızın yerində 7 ədədi yazılmalıdır. İndi ikinci sualımızı tapmaq üçün sətirlər üzrə 4, sütunlar üzrə 4 ədədini götürək. 4 üstə gəl 4 bərabərdir 8-ə. Deməli, ikinci sualın yerində 8 ədədi var. Yəni, sütunlar üzrə 4 ədədi dəyişmir. Həmsə 4 ədədini götürürük. Dəyişən ədəd sətirlər üzrə dəyişir. Məsələn, bu dəfə də 5 ədədini və yenə də 4 ədədini götürürük. Onların kəsişməsinə baxırıq. 5 üstə gəl 4 bərabərdir 9-a. Deməli, üçüncü sualda 9-a bərabərdir. Yəni, həm 5 üstə gəl 4, həm də 4 üstə gəl 5 yaza bilərik. Çünki toplananların yerini dəyişsək, cəm dəyişmir. Deməli, bizim ədədlərimiz 7, 8 və 9 ədədlərdir. İndi isə bəndlərə baxırıq. A və B bəndində doğru ədədlər verilməyib. Çünki A bəndində, məsələn, verilən 6 ədədi uyğunluğu pozur. B bəndində isə həm 5, həm də 6 ədədləri doğru deyil. C bəndində 7, 8, 9 ədədləri verilmişdir. Bu, bizim qeyd etdiyimiz ədədlərlə uyğunlaşır. Deməli, doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 19, sual 11. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə təqdim olunan cədvəlin yuxarı hissəsində bir şəkil verilmişdir. Bu şəkil müəyyən əməli bildirir. Amma burada toplama yaxud çıxma əməlinin olduğunu biz özümüz tapmalıyıq. Və bunun üçün biz cədvəlimizin daxilindəki ədədlərə nəzər yetirməliyik. Biz cədvəlimizə sətirlər üzrə, yəni qeyd etdiyim oxun istiqamətində və sütunlar üzrə bu oxun istiqamətində baxmalıyıq. Sətirlər üzrə gördüyümüz kimi 7 və 5 ədədləri, sütunlar üzrə 3 və 1 ədədləri mövcuddur. Sətirdən də 1 ədədi götürürük, sütundan da 1 ədədi götürürük. Məsələn, 7 və 3 ədədlərini götürək. Onların kəsişməsində isə 4 ədədi var. 7 və 3-dən 4 ədədini necə əldə etmək olar? Əgər biz 7 ədədinə azalan, 3 ədədinə çıxılan kimi baxsaq, 7 çıx 3 bərabərdir 4-ə. Gördüyümüz kimi fərqdə 4 ədədini alarıq. Deməli, şəklimiz çıxma əməlini bildirir. İndi isə çıxma əməlinin doğruluğunu cədvəlimizdəki digər xanalara da baxmaqla doğruluğunu sübut edək. Məsələn, 5 və 3 ədədlərinin kəsişməsində 2 ədədi var. Yenə də böyük ədəddən kiçik ədədi çıxaq, 5 çıx 3 bərabərdir 2-yə. Gördüyümüz kimi bu xanada 2 ədədi var. 7 və 1 ədədlərinin fərqini tapaq. 7 çıx 1 bərabərdir 6-ya. Gördüyümüz kimi burada 6 ədədi var. Və nəhayət 5 və 1 ədədlərinin fərqini taparaq sualı müəyyən edək. 5 çıx 1 bərabərdir 4-ə, deməli sual bərabərdir 4-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 20, sual 1. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə cədvəl təqdim olunmuşdur, amma cədvəlimizin gördüyümüz kimi iki xanası fərqli rəngdədir, bir xanası fərqli rəngdədir. Bu o deməkdir ki, biz cədvəlimizi əgər sətirlər üzrə, yəni oxun istiqamətində yanaşsaq, bu zaman ilk iki xanadakı ədədlərə bir uyğunluq kimi baxıb, onların nəticəsində üçüncü xanadakı ədədi əldə etməliyik. Əgər biz ilk ədədimizi azalan, ikinci ədədimizə çıxılan kimi baxsaq və bunu bütün sətirlərə tətbiq etsək, bir sıra əməllər meydana çıxacaqdır. Bu əməlləri yerinə yetirməyə başlayaq. Birinci sətirdəki əməlimizdən başlayaq. 6 çıx 3 bərabərdir 3-ə. Gördüyümüz kimi mavi rəngli xananın içərisində 3 ədədi var. Yəni bu deməkdir ki, mavi xanadakı ədədlər fərqi göstərir. 9 çıx 2 bərabərdir 7. Bu bərabərlik də doğrudur. Nəhayət 10 çıx 3 fərqini taparaq sualımızı müəyyən edək. 10 çıx 3 bərabərdir 7-yə, deməli sual bərabərdir 7-yə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.
Damla Neşriyatı, 1. Sınıf Mentik, Beyin Gimnastikası kitabı, sayfa 20, sual 2. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlimizin bu hissəsi boş bırakılmıştır və burada müəyyən bir əməl vardır, amma bu gizli şəkildə verilir və biz bu əməlin hansı əməl olduğunu özümüz müəyyən etməliyik. Bunun üçün biz cədvəlimizdə sətirlər və sütunların kəsişməsinə baxmalıyıq. Gördüyümüz kimi sətirlər üzrə 3 ədəd fiqur verilib, amma biz bu fiqurları ədədə çevirməliyik. Buna görə də həmin fiqurların bucaq sayına baxmalıyıq. Məsələn, ilk fiqurumuz 5 bucaqlıdır. Buraya 5 yazırıq. İkinci fiqurumuz 6 bucaqlıdır. Ona görə də ikinci yerə 6 yazırıq. Üçüncü fiqurumuz isə 4 bucaqlı olduğu üçün üçüncü yerə 4 ədədini yazırıq. İndi isə sətirlər üzrə və sütunlar üzrə ədədlər götürüb onların kəsişməsinə nəzər salaq. Məsələn, sətirlər üzrə 5 ədədini, sütunlar üzrə 2 ədədini götürək və onların cəminə baxaq. 5 üstə gəl 2 bərabərdir 7-yə. Gördüyümüz kimi 5 və 2 ədədlərinə əgər toplananlar kimi baxsaq, onların nəticəsində 7 ədədini əldə edərik. Yəni burada boş bıraxılmış hissədə toplama əməli vardır. Bu əməlin doğruluğunu yoxlamaq üçün biz cədvəlimizdəki bütün xanalara nəzər yetirməliyik. Məsələn, 6 və 2-nin kəsişməsinə baxmaq üçün 6 üstə gəl 2 cəmini tapmalıyıq. 6 üstə gəl 2 bərabərdir 8-ə. 5 və 0-ın cəmini tapaq. 5 üstə gəl 0 bərabərdir 5-ə. Və görürük ki, kəsişmədə 5 ədədi var. Yəni 0 üstə gəl 5, 2 üstə gəl 6 da yazsaq, heç nə dəyişməz. Çünki toplananların yerini dəyişdikdə cəm dəyişmir. 4 və 0-ın kəsişməsinə baxırıq. 4 üstə gəl 0 bərabərdir 4-ə. Gördüyümüz kimi, bu 2 ədədin kəsişməsində 4 ədədi var. 6 və 3-ün kəsişməsini tapmaq üçün 6 üstə gəl 3 cəmini tapmaq lazımdır. Gördüyünüz kimi burada 9 ədədi var və nəhayət 4 və 3 ədədlərinin kəsişməsinə baxmaq üçün 4 üstə gəl 3 cəmini tapmaq lazımdır. Bu cəm də doğrudur. Belə bir sual meydana çıxa bilər ki, cədvəldə açıq şəkildə verilən ədədləri niyə yoxladıq? Ona görə ki, biz gizli əməli tapdıq, müəyyən etdik ki, bu toplama əməldir. Bu əməlin doğruluğunu yoxlamaq üçün cədvəldəki bütün xanalara diqqət etməliyik. Əgər toplama əməli hər hansı bir xanadakı ədədlərə uyğun gəlməzsə, deməli bizim seçdiyimiz bu istiqamət doğru deyildir. İndi isə biz məhcul olan 3 şəkli tapmaq üçün uyğun olaraq sətir və sütunların kəsişməsinə baxaq. Məsələn, ilk şəklimizi tapmaq üçün 4 və 2 ədədlərinin kəsişməsinə baxmalıyıq. 4 üstə gəl 2 bərabərdir 6-ya. Deməli, ilk şəklimiz 6-ya bərabərdir. İkinci şəklimizin, yəni üzüm şəklinin ifadə etdiyi ədədi tapmaq üçün 6 və 0-ın kəsişməsinə baxaq. 6 üstə gəl 0 bərabərdir 6-ya. Deməli, ikinci şəkildə 6-ya bərabərdir. Və nəhayət, çiyələk şəklinin ifadə etdiyi ədədi tapmaq üçün 5 və 3 ədədlərinin kəsişməsinə baxaq. 5 üstə gəl 3 bərabərdir 8-ə. Demək, üçüncü şəklimiz də 8-ə bərabərdir. Və indi bəndlərə baxaraq doğru cavabı müəyyən edək. B və C bəndində verilmiş ədədlər şəkillərlə uyğunluq təşkil etmədiyi üçün hər iki bəndi doğru bəndlər sırasından çıxarırıq. A bəndində isə 6, 6 və 8 ədədləri verilmişdir. Doğru uyğunluqdur. Ona görə də doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 20, sual 3. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə bir cədvəl təqdim olunmuşdur, amma görürük ki, cədvəlimizə əgər biz sətirlər üzrə, yəni çəkdiyim oxun istiqamətində baxsaq, 2 ədəd rəngsiz xana mövcuddur, 1 ədəd rəngli xana mövcuddur. Və fərq bundan ibarətdir ki, ilk 2 xanada ədədlər verilib, 3-cü xanada isə fiqurlar verilib. Amma biz ədədlərin nəticəsində fiquru əldə edə bilmərik. Ona görə də biz fiqurların bucaq sayına görə həmin fiquruları ədədlərə çeviririk. Məsələn, burada 3 bucaqlı verilibsə, deməli 3 ədədi var. Digər tərəfdə 6 bucaqlı verilibsə, deməli 6 ədədi var. İndi isə sətirləri sıralayaq və ilk sətirdən başlayaraq məntiqi qanun uyğunluğu müəyyən edək. İlk ədədimizə azalan, ikinci ədədə çıxılan kimi baxsaq və bunu
digər bütün sətirlərə tətbiq etsək bir sıra misallar meydana çıxacaqdır ki, bu misalları yerinə yetirməyə başlayaq. 10 çıx 7 bərabərdir 3. Gördüyümüz kimi 10-cu xanada 3 ədədi var. İkinci sətrimizə baxaq. 8 çıx 2 bərabərdir 6. Burada da doğru uyğunluq var. Və nəhayət 3-cü sətrimizdə 10 çıx 4 bərabərdir 6-ya. Yəni sual 6-ya bərabərdir. Amma gördüyümüz kimi 1-ci və 2-ci sətirdə fiqurlar verilmişdi. Biz bu fiqurları ədədə çevirdik. Deməli, əgər burada 6 ədədi varsa, 6 bucaqlı olmalıdır. Bəndlərdə 6 bucaqlını seçməliyik. B bəndində 5 bucaqlı, C bəndində 4 bucaqlı verildiyi üçün bunlar doğru deyil. A bəndində verilən fiqurun 6 bucağı olduğu üçün doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 20, sual 4. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə bir cədvəl təqdim olunmuşdur. Cədvəlimizin hər bir xanasında müəyyən ədədlər verilmişdir. Amma cədvəlimizin bir xanasında hərf verilmişdir ki, bizdən tələb olunan bu hərfin ədədlə qarşılığını tapmaqdır. Biz cədvəlimizə sütunlar üzrə, yəni bu istiqamətdə baxmalıyıq. Bizim 3 sütunumuz mövcuddur. Biz hər bir sütunda verilən ilk ədədə azalan, ikinci ədədə çıxılan kimi baxsaq, yəni 9 çıx 6 bərabərdir, 8 çıx 5 bərabərdir və sonuncu 7 çıxa bərabərdir. Bu zaman bir sıra misallar yaranacaqdır ki, bu misalları həll etməyə başlayaq. 9 çıx 6 bərabərdir 3. Gördüyümüz kimi, birinci xanadakı ədəddən ikincini çıxaraq sonuncu xanadakı ədədə əldə etdik. Davam edək. 8 çıx 5 bərabərdir 3. Burada da bərabərlik doğru oldu. İndi isə A-nı tapmaq üçün biz qaydanı xatırlamalıyıq. A çıxılandırsa, məhsul çıxılanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. Azalan 7-dir, fərq 4-dür. 7 çıx 4 bərabərdir 3-ə. Deməli, A bərabərdir 3-ə. 7 çıx 3 bərabərdir 4-ə. Burada da nəticə doğru oldu. Bizdən A-nın qiyməti soruşulduğu üçün sual da bərabərdir 3-ə. Deməli, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 20, sual 5. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə 2 ədəd cədvəl təqdim olunmuşdur. Hər 2 cədvəlimizdə çıxma əməli mövcuddur. Yəni biz həm 1, həm də 2-ci cədvəlimizdə çıxma əməlinə uyğun olaraq məntiqi uyğunluğu davam etdirməliyik. Nəticədə məhçul şəkildə verilmiş, yəni şəkillərlə ifadə olunmuş ədədləri taparaq, aşağıdakı toplama əməlində bu ədədləri şəkillərin yerinə müvafiq olaraq yerləşdirib, sualımızın nəyə bərabər olduğunu tapmalıyıq. İlk cədvəlimizdən başlayaq. Burada sətirlər üzrə və sütunlar üzrə müəyyən ədədlər verilmişdir. Biz sətirlər və sütunlar üzrə verilmiş ədədlərin kəsişməsinə baxaq. Məsələn, sətirlər üzrə 3, sütunlar üzrə 1 ədədinin kəsişməsində 2 verilib. Əməlimiz çıxma əməli olduğu üçün biz böyük ədəddən kiçik ədədi çıxırıq. Fərqdə 2 ədədi alınır ki, gördüyümüz kimi kəsişmədə də 2 ədədi var, yəni fərq kəsişmədə göstərilir. Buna uyğun olaraq biz 5 və 3 ədədlərinin kəsişməsinə baxaq. Bunun üçün böyük ədəddən, yəni sətir üzrə yerləşən ədəddən sütundakı ədədi çıxırıq. 5 çıx 3 bərabərdir 2-yə. Deməli, şəkil bərabərdir 2-yə. Tapdığımız bu ədədi aşağıdakı əməldə də şəklin yerinə müvafiq olaraq qoyuruq. İndi isə ikinci cədvəlimizə nəzər salaq. Burada da çıxma əməli var. Qayda isə dəyişilməzdir. Yəni də sətirlər və sütunlar üzrə ədədlərə nəzər salaq. 2 və 8 ədədlərinin kəsişməsində 6 ədəd var. Burada isə əksinə, bayaq sətirlər üzrə olan ədəddən sütunlar üzrə ədədi çıxırdıq. İndi isə sütun üzrə verilən ədəddən sətirdəki ədədi çıxırıq. 8 çıx 2 bərabərdir 6. Gördüyümüz kimi burada 6 ədədi var. İndi isə 9 və 6 ədədlərinin kəsişməsinə baxaq. 9 çıx 6 bərabərdir 3. Deməli, şəkil 3-ə bərabərdir. Tapdığımız bu ədədi ikinci şəklin üzərinə qeyd edirik. İndi isə toplama əməlimizi yerinə yetirmək üçün biz tapdığımız ədədləri toplayıb onların cəmini müəyyən etməliyik. 2 üstəgəl 3 bərabərdir 5-ə.
Deməli, sual bərabərdir 5-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 20, sual 6. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə 2 cədvəl verilmişdir. Cədvəlimizin əməl hissələrində, yəni şəkillərin verildiyi hissələrdə hansı əməlin olduğunu biz özümüz müəyyən etməliyik. Bunun üçün isə cədvəlin daxilində verilmiş ədədlərə nəzər salmalıyıq. Biz cədvəl tipli misallarda sətirlər, yəni qeyd etdiyim oxun istiqamətində və sütunlar üzrə, yəni bu oxun istiqamətində verilmiş ədədlərə nəzər salmalıyıq. Bu nə deməkdir? Məsələn, kənarlarda görürük ki, 10 və 5 ədədləri sütun üzrə 2 və 4 ədədləri verilib. Biz sətirlər üzrə 1 ədəd götürək, sütunlar üzrə 1 ədəd. 10 və 2-nin kəsişməsinə baxaq. 10 və 2-dən 8 ədədini almalıyıq. Əgər biz 10 ədədinə azalan, 2 ədədinə çıxılan kimi baxsaq, onların fərqində 8 ədədini alarıq ki, kəsişmədə də 8 ədədi var. Gördüyümüz kimi, bu o deməkdir ki, burada çıxma əməli var. Yəni, cədvəlimizdə çıxma əməlinə uyğun olaraq məntiqi uyğunluğu davam etdirməliyik. Və ya 5 və 4 ədədlərinin kəsişməsində 1 ədədi var. Yenə də böyük ədəddən kiçik ədədi çıxırıq və nəticədə 1 ədədini əldə edirik. Deməli, birinci əməlimiz çıxma əməlidir. Aşağıdakı əməlimizdə şəkillər verilib və bu şəkillər məhçul əməlləri ifadə edirdi. Biz bu əməlləri müəyyən etdikcə şəkillərin üzərində qeyd edirik. Məsələn, mötərizənin içərisindəki şəkil çıxma əməlini bildirdiyi üçün onun üzərinə çıxma əməlini qeyd etdik. İndi keçək ikinci cədvələ. İkinci cədvəldə şəkil fərqli olduğu üçün əməl də fərqli olacaqdır. Amma biz bu əməlin hansı əməl olduğunu yenə də özümüz tapmalıyıq. Bunun üçün eyni qaydada sətirlər üzrə və sütunlar üzrə ədədlərimizə baxaq. 4 və 6 ədədlərinin kəsişməsində 10 ədəd verilib. Artıq biz böyük ədəddən kiçik ədədi çıxa bilmək üçün 6-dan 4-ü çıxsaq, qeyd edək, 6 çıx 4 bərabərdir 2-yə. Bu zaman əməl doğru olmaz, çünki onların kəsişməsində 10 ədədi var. Amma biz 4 və 6 ədədlərinə toplananlar kimi baxsaq, onların cəmi ona bərabər olar ki, kəsişmədə də 10 ədədi var. Deməli, burada da şəklimiz toplama əməlini ifadə edir. Məsələn, 2 və 5 ədədlərinin kəsişməsində də 2 üstə gəl 5 bərabərdir 7, kəsişmədə də cəm verilib. Bu tip misallarda cədvəldə olan bütün xanaların doğruluğunu yoxlamaq lazımdır. Əgər müəyyən etdiyimiz əməl bir xanaya uyğun gələrsə, digər xanalarda bu əməli tətbiq etmək olmazsa, deməli bizim seçdiyimiz istiqamət doğru deyil. Ona görə də istiqamətin doğruluğundan əmin olmaq üçün bütün ədədlərə nəzər salmaq lazımdır. Deməli biz toplama əməlini də mötərizənin kənarındakı şəklin üzərinə qeyd edirik. İndi isə əməlimizi hesablayaq. 6 çıx 1 üstə gəl 5. Əvvəlcə mötərizənin içərisini həll etmək lazımdır. 6 çıx 1 bərabərdir 5-ə. 5 üstə gəl 5 bərabərdir 10-a. Deməli, sual bərabərdir 10. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 21, sual 7. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlin müvafiq hissəsi boş buraxılmışdır. Burada müəyyən bir əməl var, amma bu əməli biz özümüz müəyyən etməliyik. Bunun üçün biz cədvəlimizin daxilindəki ədədlərə nəzər salmalıyıq. Cədvəlimizdə sətirlər üzrə, yəni qeyd etdiyim oxun istiqamətində və sütunlar üzrə nəzər salaq. Sətir üzrə 3 ədədini, sütun üzrə 6 ədədini götürək. Onların kəsişməsində 3 ədədi var. Biz böyük ədəddən kiçik ədədi 6-dan 3-ü çıxsaq, fərqdə 3 alınar ki, kəsişmədə də 3 ədədinin olduğunu görürük. Və ya 6 və 5 ədədlərinin kəsişməsində 1 ədədi var. 6 çıx 5 bərabərdir 1-ə. Deməli, kəsişmədəki ədəd doğrudur. Sütun üzrə böyük ədədlər verilib, sətir üzrə kiçik ədədlər verilib. Deməli, sütundakı ədəddən sətirdəki ədədi çıxırıq. Amma cədvəlin bütün ədədlərinin doğruluğunu yoxlamalıyıq. Çünki burada çıxma əməlinin olduğunu müəyyən etdik. Çıxma əməlinin
bütün sətirlərə tətbiq edildiyinin mümkünlüyünü yoxlamalıyıq. 7 çıx 3 bərabərdir 4-ə. Bu bərabərlik doğrudur. Sonra 7 və 5 ədədlərinin kəsişməsi. 7 çıx 5 bərabərdir 2-yə. Bu da doğrudur. Davam edək. 10 və 3 ədədlərinin kəsişməsinə baxaq. 10 çıx 3 bərabərdir 7. Kəsişmədə 7 ədədi var. Və nəhayət şəklin ifadə etdiyi ədədi tapmaq üçün 5 və 10 ədədlərinin kəsişməsinə baxmalıyıq. 10 çıx 5 bərabərdir 5-ə. Deməli, şəkil də bərabərdir 5-ə. Bizdən şəklin ifadə etdiyi ədəd soruşulduğu üçün sual da 5-ə bərabərdir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 21, sual 8. Bu sualımız cədvəllər bölməsinə aiddir. Gördüyümüz kimi, bizə təqdim olunan cədvəldə 2 sətir mövcuddur. 1-ci sətir, 2-ci sətir. Sətir budur ki, qeyd etdiyim oxun istiqamətində xanalar verilibsə, bu o deməkdir ki, sətirlər üzrə xanalar verilib. Bir də sütun anlayışı var. Sütun anlayışı da bu istiqamətdə verilən xanalar sütun adlanır. Yəni, əgər bu istiqamətdə xanalar verilibsə, bunlar sütunlardır. Biz bu cədvələ sətirlər üzrə baxmalıyıq. Gördüyümüz kimi, cədvəlimizin yuxarısında 3 ədəd fiqur verilib və bu fiqurların müəyyən hissələrinə xətlər çəkilib. Birinci fiqurumuz 5 bucaqlıdır və görürük ki, bu fiqurun aşağısında 5 ədədi verilib. Deməli, ilk ədəd fiqurun bucaq sayını bildirir. Məsələn, ikinci fiqurumuz 4 bucaqlıdır, onun aşağısında da 4 ədədi verilib. Bu məntiqi uyğunluğa görə, üçüncü fiqurumuz 3 bucaqlı olduğuna görə, şəkil də 3-ə bərabər olmalıdır. Yəni, burada fiqurun bucaq sayı verilirsə, deməli, şəkil 3 ədədini ifadə edir. Biz tapdığımız ədədi digər tərəfdə də eyni şəklin üzərinə yazırıq. İndi ikinci sətrimizə baxaq. Burada ilk xanada 2 ədədi verilib. Görürük ki, fiqurumuzun, yəni 5 bucaqlının iki tərəfində xətlər var. Bu ədəd xətlərin sayını göstərir. Məsələn, 4 bucaqlının 3 tərəfində xət var və 3 ədədi verilib. Deməli, 3 bucaqlının da 1, 2, 3. 3 tərəfində xətt olduğu üçün, yəni xəttin sayı 3 ədəd olduğu üçün, deməli, ikinci şəkildə 3-ə bərabərdir. Tapdığımız ədədi ikinci şəklin üzərinə də yazırıq. Bizdən bu iki şəklin qiymətləri soruşulurdu. Hər iki şəkil 3-ə bərabərdir. İndi isə bəndlərə nəzər salaq. B və C bəndində ədədlərdən biri doğru olsa da, digər ədəddə uyğunsuzluq olduğu üçün nə B, nə də C bəndi doğru bənd deyil. Amma A bəndində hər iki şəkil 3-ə bərabərləşdirildiyi üçün doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 21, sual 9. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə bir cədvəl təqdim olunmuşdur. Cədvəlimizin yuxarı hissəsində fiqurlar, fiqurların aşağısında isə ədədlər verilmişdir. Biz cədvəlimizə bu istiqamətdə, yəni sütunlar üzrə yuxarıdan aşağıya doğru baxmalıyıq. Bu istiqamətdə baxsaq, bu deməkdir ki, hər bir fiqurun aşağısında 2 ədəd vardır. Biz ədədlərə aşağıdan yuxarıya doğru baxmalıyıq. Yəni, böyük ədədə azalan, kiçik ədədə çıxılan kimi baxsaq, 6 çıx 2 bərabərdir 4-ə. Gördüyümüz kimi fiqurumuz 4 bucaqlıdır. Yəni, ədəd fiqura çevrilib. Eyni istiqamətdə 8 çıx 5 bərabərdir. 8 çıx 5 bərabərdir 3-ə. Fiqurumuz 3 bucaqlıdır. Yəni, aşağıdakı ədəd azalandır, ortadakı ədəd çıxılandır, sondakı ədəd, yəni yuxarıdakı ədəd fərq deyil, amma fərq ədədlə deyil, fiqurla ifadə olunub. Görürük ki, üçüncü sütunumuzda azalan məlumdur, 9-a bərabərdir, çıxılan verilməyib, fərq isə 3 bucaqla ifadə olunub, deməli 3-ə bərabərdir. Biz məhsul çıxılanı tapmaq üçün azalandan, yəni 9-dan fərqi 3-ü çıxaq, 9 çıx 3 bərabərdir 6-ya. Deməli, çıxılan bərabərdir 6-ya. 9 çıx 6 bərabərdir 3 və gördüyümüz kimi yuxarıda 3 bucaq verilib.
Sual bərabərdir 6-ya, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 21, sual 10. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlimizin bu hissəsi boş bıraxılmışdır. Burada müəyyən əməl var. Bu əməlin hansı əməl olduğunu biz özümüz müəyyən etməliyik. Cədvəlimizi həmişəki kimi sətirlər üzrə və sütunlar üzrə nəzər salaq. Sətirlər üzrə də, sütunlar üzrə də müəyyən fiqurlar verilib, amma fərq bundadır ki, sütunlar üzrə verilən fiqurların içərisində müəyyən ədədlər mövcuddur. Biz əvvəlcə sütunlar üzrə verilən fiqur və ədədlərin uyğunluğunu müəyyən edək. Məsələn, burada 2 ədədi 3 bucaqlının içərisində verilib. Biz 2 və 3-ü toplayaq. Kənarda 3, üstə gəl 2, yəni fiqurun bucaq sayı ilə içərisindəki ədədi toplayaq. 5. Deməli, burada 5 ədədi var. Fiquru da unuturuq. Fiqurun içərisindəki ədədi də unuturuq. Onların nəticəsini qeyd edirik. Məsələn, ikinci xanada 5 bucaqlı və 5 bucaqlının içərisi 3 ədədi verilib. 5 üstə gəl 3 bərabərdir 8. Deməli, burada 8 ədədini yazırıq. Üçüncü xanada 4 bucaqlı. 4 bucaqlının içərisində 4 ədədi verilib. 4 üstə gəl 4 bərabərdir 8. Burada da 8 ədədi var. İndi isə yuxarı hissədə fiqurların bucaq sayını qeyd edirik. Çünki fiqurların içərisində ədəd yoxdur. 4 bucaqlı, 3 bucaqlı, 5 bucaqlı. Və indi əməlləri yeni yetirməyə başlaya bilərik. Sətirlər üzrə də bir ədəd götürürük, sütunlar üzrə də bir ədəd götürürük. 5 və 4-ün kəsişməsində bir ədədi var. Biz böyük ədəddən kiçik ədədi çıxsaq, 5 çıx 4 bərabərdir 1-ə. Gördüyümüz kimi nəticəni əldə edərik. Yəni burada çıxma əməli mövcuddur. Biz əvvəlcə sətir və sütunlar üzrə verilən fiqurları ədədə çevirdik. İndi isə çıxma əməlinə uyğun olaraq məntiqi uyğunluğu davam etdiririk. Məsələn, 3 və 5-in kəsişməsində 2 ədədi var. 5 çıx 3 bərabərdir 2. Deməli, uyğunluq doğrudur. Bütün xanada verilmiş xanalardakı ədədləri yoxlamalıyıq. Çünki çıxma əməlinin hər bir xanaya aid edilə bildiyini müəyyən etməliyik. 5 çıx 5. 5 çıx 5 bərabərdir 0. Bu da doğrudur. Davam edirik. 8 və 4 ədədləri. 8 çıx 4 bərabərdir 4-ə. Yəni, sətirlər üzrə və sütunlar üzrə ədədlərin kəsişməsinə baxırıq. 8 və 3 ədədləri. 8 çıx 3 bərabərdir 5-ə. İndi isə 5 və 8 ədədlərin kəsişməsinə baxaq. 8 çıx 5 bərabərdir 3-ə. Gördüyümüz kimi kəsişmədə 3 ədədi verilib. Və sonda 8 və 3 ədədlərinin kəsişməsi 8 çıx 8 çıx 5 bərabərdir 3-ə. Bütün ədədlərin doğruluğunu yoxladıq. Yəni, cədvəldə verilən ədədlər doğrudur. İndi isə A və B-ni özümüz müəyyən edək. A-nı tapmaq üçün 4 və 8 ədədlərinin fərqini tapmalıyıq. 8 çıx 4 bərabərdir 4-ə. Deməli, A-nın yerinə 4 yazırıq. B-ni tapmaq üçün 3 və 8 ədədlərinin kəsişməsinə baxmalıyıq. 8 çıx 3 bərabərdir 5-ə. Deməli, B-nin yerinə də 5 yazırıq. Bizdən soruşulan A üstə gəl B cəminin nəyə bərabər olmasıdır? Bunun üçün A və B-nin qiymətlərini toplayırıq. 4 üstə gəl 5 bərabərdir 9-a. Deməli, sual bərabərdir 9-a. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 21, sual 11. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə 2 ədəd cədvəl verilmişdir. Cədvəlimizin əməl hissələrində şəkillərin verildiyini görürük. Deməli, əməlləri biz özümüz müəyyən etməliyik. Qayda dəyişilməzdir. Yenə də sətirlər üzrə və sütunlar üzrə hər iki cədvəldəki ədədlərə nəzər salırıq, onların kəsişməsinə baxırıq. Sətirlər üzrə 6, sütunlar üzrə 2 ədədini götürürük. Əgər biz bu ədədlərə toplananlar kimi baxsaq, onların kəsişməsindəki ədədi alarıq. Çünki sətir və sütundakı ədədlərin nəticəsində onların kəsişməsindəki ədədi almalıyıq. Əgər 6 çıx 2 əməlini yerinə yetirsəydik, fərqdə 4 alınacaqdı. Bu zaman kəsişmədəki ədəd əldə olunmayacaqdı. Deməli, burada toplama əməli var və bu ədədlər toplananlardır. Məsələn, 5 və 3 ədədlərinin
kesişməsinə baxırıq, onların cəmini tapaq. 5-8-ə bərabər oldu və bu iki ədədin kesişməsində də 8 ədədi var. Deməli, bu birinci şəklimiz, yəni qarpız diliminə bənzəyən şəkil toplama əməlini ifadə edir. İndi isə ikinci cədvəlimizə baxaq. İkinci cədvəlimizdə şəkil fərqli olduğu üçün əməl də fərqli olacaqdır. Məsələn, 3 və 7 ədədlərinin kəsişməsinə baxaq, yəni qayda dəyişilməzdir. Yenə də sətirlər üzrə bir ədəd, sütunlar üzrə bir ədəd götürürük. Böyük ədəddən kiçik ədədi çıxaq. 7 çıx 3 bərabərdir 4-ə, kəsişmədə 4 ədədi var. 5 və 9-un kəsişməsinə baxaq. Yenə də sütunlar üzrə olan böyük ədəddən kiçik ədədi çıxırıq. 9 çıx 5 bərabərdir 4-ə, kəsişmədə 4 ədədi var. Deməli, burada da çıxma əməli mövcuddur. Ananas şəklinin yerinə də çıxma əməlini qeyd edirik. İndi isə əməlimizi yerinə yetirək. 8+1 çıx 5 bərabərdir. 8+1 9, 9 çıx 5 bərabərdir 4-ə. Deməli, sual bərabərdir 4-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 1. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə təqdim olunan cədvəlin əməl hissəsi şəkillə ifadə olunmuşdur. Biz gizli şəkildə verilən əməli özümüz müəyyən etməliyik. Bunun üçün həmişəki kimi cədvəlimizə sətirlər və sütunlar üzrə yanaşmalıyıq. Məsələn, sətirlər üzrə 7, sütunlar üzrə 3 ədədlərinin kəsişməsində 4 ədədi verilib. Biz böyük ədəddən kiçik ədədi çıxsaq, fərqdə 4 ədədini alarıq. Yəni, sətirlər üzrə verilən ədəd 7 ədədi azalanı bildirdi, sütunlar üzrə verilən kiçik ədəd isə çıxılanı bildirdi, fərqdə 4 ədədini əldə etdik. Məsələn, 4 və 1-in kəsişməsində 3 ədədi var, yenə də 4 çıx 1 bərabərdir 3. Gördüyümüz kimi burada da bərabərlik doğru oldu. Deməli, şəklimiz çıxma əməlini ifadə edir. Biz şəklin ifadə etdiyi əməli müəyyən etdiyimizə görə buraya da həmin əməli qeyd edirik, çünki şəkil eynidir. İndi isə əməlimizi yerinə yetirək. Mötərizə içərisində 6 çıx 2, mötərizə xaricində üstə gəl 5 bərabərdir. Əvvəlcə mötərizənin içərisini həll etməliyik. 6 çıx 2 bərabərdir 4-ə, 4 üstə gəl 5 bərabərdir 9-a. Deməli, sual bərabərdir 9, doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 2. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə bir cədvəl təqdim olunmuşdur. Gördüyümüz kimi cədvəlin yuxarı istiqaməti, yəni əgər sütunlar üzrə bu istiqamətdə baxsaq, ilk iki xanası mavi rəngli, sonraki xanası isə bənövşəyi rənglidir. Deməli, biz ilk iki xanadakı ədədə bir uyğunluq kimi baxıb, onların nəticəsində sonuncu xanadakı ədədi əldə etməliyik. Bizim 3 sütunumuz mövcuddur. Əgər biz 1-ci və 2-ci xanada olan ədədlərə toplananlar kimi baxsaq və bunu bütün sətirlərə tətbiq etsək, bir sıra əməllər meydana çıxar ki, bunları həll etməyə başlayaq. 6+1 bərabərdir 7. Gördüyümüz kimi, bənövşəyə rəngli xananın içərisində 7 ədədi var. İkinci sütunumuza baxaq, 3+6 bərabərdir 9. Burada da 9 ədədi var. Yəni, bu o deməkdir ki, rənglərin fərqli verilməsi, yəni xanaların rənginin fərqli olması təsadüfü deyil. Bu o deməkdir ki, eyni rəngli xanalara bir məntiq uyğunluğa əsasən baxıb, fərqli xanadakı ədədi əldə etməliyik. İndi isə üçüncü sütunumuza baxaq. 2+2 bərabərdir 4, deməli sual bərabərdir 4-ə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 3. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə təqdim olunan cədvəlin əməl hissəsi boş buraxılmışdır. Biz burada hansı əməlin təsvir olunduğunu özümüz müəyyən etməliyik. İndi isə cədvəlimizi yenə də sətirlər üzrə və sütunlar üzrə
Baxaq. Sətir və sütunlar üzrə gördüyümüz kimi fiqurlar verilmişdir. Biz bu fiqurları ədədlərə çevirməliyik. Bunun üçün isə onların bucaq sayına diqqət etməliyik. Məsələn, ilk fiqurumuz 4 bucaqlıdır, ikinci fiqurumuz 3 bucaqlıdır, üçüncü fiqurumuz 5 bucaqlıdır. Fiqurları unudub, onların bucaq sayına görə ədədlərə nəzər salırıq. Sütunlar üzrə 3 bucaqlı, 4 bucaqlı və 5 bucaqlı. İndi isə tapdığımız bu ədədlərin kəsişməsinə baxırıq. Yəni, sətirlər üzrə də, sütunlar üzrə də bir ədəd götürürük. 4 və 3-ün kəsişməsinə baxırıq ki, burada 7 ədədi var. Biz əgər 4 və 3 ədədlərini toplananlar kimi baxsaq, onların nəticəsində 7 ədədini alırıq. Deməli, burada toplama əməli mövcuddur, amma müəyyən etdiyimiz əməlin doğruluğunu yoxlamaq üçün bütün xanalara nəzər salmalıyıq. Məsələn, 3 və 3-ün kəsişməsinə baxaq, bunun üçün onların cəmini tapmalıyıq. Gördüyümüz kimi, 6 ədədi mövcuddur. 5 və 3 ədədlərinin cəmini tapaq, 5 üstə 3 bərabərdir 8, gördüyümüz kimi xanada 8 ədədi var. İndi isə aşağıdakı açıq şəkildə verilmiş ədədləri yoxlayaq, daha sonra məhcul ədədləri tapaq. 4 və 5 ədədlərinin kəsişməsində 9 ədədi var, gördüyümüz kimi onların cəmi də 9-a bərabərdir. 3 və 5 ədədlərinin kəsişməsinə baxaq, 3 üstə 5 bərabərdir 8, gördüyümüz kimi burada 8 ədədi var. Və nəhayət, sətirlər üzrə və sütunlar üzrə 5 ədədlərinin kəsişməsinə baxaq, 5 üstə 5 bərabərdir 10, kəsişmədə 10 ədədi var. Deməli, biz cədvəldəki bütün ədədlərin doğruluğunu yoxladıq, toplama əməlinin doğruluğundan əmin olduq. İndi isə A, B, C hərflərinin hansı ədədləri ifadə etdiyini tapaq. A hərfinin ifadə etdiyi ədədi tapmaq üçün 4 və 4 ədədinin kəsişməsinə baxmaq lazımdır. Bu ədədləri toplayaq, 4 üstə 4 bərabərdir 8, deməli A bərabərdir 8-ə. Deməli, ilk ədədimiz 8-dir. İndi B-ni tapaq. Bunun üçün 3 və 4 ədədlərinin kəsişməsinə baxmalıyıq. 3 üstə 4 bərabərdir 7-yə, deməli B bərabərdir 7-yə. İndi isə C hərfini tapaq. Bunun üçün 5 və 4 ədədlərinin kəsişməsinə baxaq. Yəni, sütun üzrə həmişə 4 ədədini götürürük, sətir üzrə ədədlər dəyişir. 5 üstə 4 bərabərdir 9, deməli C-nin yerinə də 9 yazırıq. Ədədlərimiz 8, 7 və 9 ədədləridir. İndi isə bəndlərə nəzər salaq, amma bu ardıcıllığı pozmamalıyıq, çünki ardıcıllıq A, B, C şəklindədir. A bəndində 8, 7, 9 ədədləri verilmişdir. Hər 3 ədəd doğru ardıcıllığa verilib. B və C bəndinə nəzər salsaq görərik ki, əslində burada da ədədlər eynidir. 7, 8, 9 ədədlərdir. Amma məsələn, A 8-ə bərabərdir. Amma B bəndində A 7-yə bərabər olaraq göstərilir. Ona görə doğru deyil. C bəndində A-nın qiyməti doğru olsa da B-nin qiyməti yanlışdır. B 7-yə bərabər olmalı idi. Deməli, C də doğru bənd deyil. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 4. Bu sualımız cədvəllər bölməsinə aiddir. Biz cədvəlimizi sütunlar üzrə bu istiqamətdə yanaşmalıyıq. Bizim 3 sütunumuz mövcuddur. Sütunların yuxarısında iç-içə fiqurlar, fiqurların içərisində isə ədədlər verilmişdir. Biz əvvəlcə bu fiqurları ədədə çevirməliyik. Yəni, bu nə deməkdir? Məsələn, ilk fiqurumuz 4 bucaqlı, 4 bucaqlının içərisində 3 bucaqlıdır. Yəni, bucaq sayına görə 4 və 3 ədədləri mövcuddur. Əgər biz bunları toplasaq, 4 üstə 3 bərabərdir 7-yə. Yəni, burada 7 ədədini alırıq. Gördüyümüz kimi aşağıda da 2 ədəd vardır. Əgər biz bunlara da toplananlar kimi baxsaq, 3 üstə 4 bərabərdir 7. Burada da cəm olaraq 7 ədədini alırıq və hər iki tərəf, yəni həm fiqurların cəmi, həm də ədədlərin cəmi 7-yə bərabər olmuş oldu. İndi isə ikinci sütuna baxaq. Məsələn, burada 5 bucaqlı və 4 bucaqlı verilmişdir. 5 üstə 4 bərabərdir 9-a. Deməli, burada cəm 9-a bərabərdir. Bu deməkdir ki, bu 2 ədədin cəmi də 9-a bərabər olmalıdır. Hesablayaq. 2 üstə 7 bərabərdir 9-a. Deməli, burada da 9-a bərabərlik mövcuddur. Yəni, bu deməkdir ki, əgər yuxarıda məsələn 5 bucaqlı və 4 bucaqlı verilib, aşağıda 2 və 7 ədədlər verilib. Ədədlər fərqli olsa da fərqi yoxdur.
cem'in olmalıdır. Mesela üçüncü sütunumuzda altı bucaklı, altı bucaklının içerisinde dört bucaklı verilib. Altı üstə gəl, dört bərabərdir ona. Aşağıda isə toplananlardan biri məlumdur ki, yeddiyə bərabərdir. Biz digər toplananı tapmalıyıq. Bunun üçün cəmdən, çünki biz bilirik ki, bura ona bərabərdirsə, burada ona bərabər olmalıdır. Çünki bunlar bir-birinə bərabərlik təşkil edirdi. Ona görə cəmdən məlum toplananı, yəni 7-ni çıxırıq, 10 çıx 7 bərabərdir 3-ə. Deməli, sualın yerində 3 ədəd olmalıdır. İndi isə 7 və 3-ü toplayaq. 7 üstə gəl 3 bərabərdir 10-a. Deməli, yuxarı da, aşağı da 10-a bərabər oldu. Sual bərabər oldu 3-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 5. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizim cədvəlimizdə toplama əməli verilmişdir. Biz sətirlər üzrə, bu istiqamətdə və sütunlar üzrə ədədlərin kəsişməsinə, toplama əməlinə nəzərən baxmalıyıq. Məsələn, 5 və 3 ədədlərinin kəsişməsini tapmaq üçün 5 üstə gəl 3 cəmini tapmaq lazımdır. Gördüyümüz kimi onların birləşmə nöqtəsində 8 ədəd verilib. Yəni, bu istiqamətdə hərəkət edərək 8 və 2 ədədlərinin, yəni sətirlər üzrə 8, sütunlar üzrə 2 ədədlərinin birləşməsini tapmaq üçün 8 üstə gəl 2 bərabərdir 10. Yəni, bu 2 ədədin cəmini tapmaq lazımdır. Sual bərabərdir 10, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 6. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə iki cədvəl təqdim olunmuşdur. Hər iki cədvəlin əməl hissəsi boş buraxılmışdır. Yəni, bu əməlləri biz özümüz tapmalıyıq. Qayda isə dəyişilməzdir. Yenə də sətirlər üzrə və sütunlar üzrə cədvəllərimizə ayrı-ayrılıqda baxaraq ədədlərin birləşmə nöqtələrini müəyyən etməliyik. Yəni, bu nə deməkdir? Məsələn, sətirlər üzrə də bir ədəd götürək, 3 ədədini, sütunlar üzrə də bir ədəd götürək, 3 ədədini. Onların birləşmə nöqtəsində 6 ədədi verilib. Biz bu ədədlərə toplananlar kimi baxsaq, onların nəticəsində 6 ədədini alarıq və ya 2 və 5 ədədlərinin birləşməsində 7 ədədi verilib. Əgər 2 üstə gəl 5 cəmini tapsaq, 7 ədədini alarıq. Yəni, burada toplama əməli verilib. Və toplama əməlinə uyğun olaraq sətirlər üzrə də, sütunlar üzrə də 4 ədədinin birləşməsini tapırıq, yəni cəmini tapırıq. Deməli, şəklimiz 8 ədədini ifadə edir. Tapdığımız ədədi birinci şəklin üzərinə də qeyd edirik. İndi ikinci cədvəlimizə baxaq. Cədvəl fərqli olduğu üçün artıq əməl də fərqli ola bilər. Yəni, eyni də ola bilər, fərqli də ola bilər. Yenə də biz əməli özümüz müəyyən etməliyik. Qayda isə dəyişilməzdir. Sətir və sütunların birləşməsinə baxırıq. 6 və 5 ədədləri. 6 və 5 ədədlərindən 1 ədədini almalıyıq. Əgər biz sətirlər üzrə olan ədədə azalan kimi, sütunlar üzrə olan ədədə çıxılan kimi baxsaq, 6 çıx 5 bərabərdir 1-ə. Birləşmədə olan ədədi alarıq və yaxud da 8 və 2 ədədləri. Yenə də 8 çıx 2, böyük ədəddən kiçik ədədi çıxırıq və birləşmədəki ədədi alırıq. Yəni, burada da çıxma əməli mövcuddur. Və nəhayət, 10 və 6 ədədlərinin birləşməsini tapmaq üçün 10 çıx 6 əməlini yerinə yetiririk. 10 çıx 6 bərabərdir 4-ə, deməli, gül şəkli 4-ə bərabərdir. İndi isə tapdığımız bu ədədləri şəkillərin yerinə müvafiq olaraq yerləşdirib sualımızı müəyyən edək. 8 çıx 4 bərabərdir 4-ə, sual bərabərdir 4-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 23, sual 7. Bu sualımız cədvəllər bölməsinə aiddir. Gördüyümüz kimi bizə iki cədvəl təqdim olunmuşdur. Birinci cədvəlimizdə çıxma, ikinci cədvəlimizdə toplama əməli mövcuddur. Və qayda dəyişilməzdir, yenə də sətirlər üzrə və sütunlar üzrə ədədlərimizə nəzər salmalıyıq. Hər iki cədvəldə bu qayda dəyişilməzdir. Birinci cədvəlimizdə, yəni çıxma əməlinin mövcud olduğu cədvəldə sətirlər üzrə 4, sütunlar üzrə 1 ədədinin
kesişmesini tapaq. Bunun için biz əməl çıxma əməl olduğu için büyük ədəddən kiçik ədədi çıxmalıyıq. 4 çıx 1 bərabərdir 3'ə. Deməli şəkil 3'ə bərabərdir. Digər tərəfdə isə 5 və 2 ədədləri verilir. 5 çıx 2, yenə də sətirlər üzrə olan böyük ədəddən sütun üzrə olan kiçik ədədi çıxırıq. Birləşmədə 3 ədədi, onların fərqi olur. İlk şəklimiz 3 ədədini ifadə etdi. İndi isə digər cədvəlimizə baxaq, yəni toplama əməlinin olduğu cədvələ. Burada da məsələn 2 və 4 ədədlərinin kəsişməsində 6 ədəd verilib. Əməl toplama əməli olduğu üçün 2 üstə gəl 4 cəmini tapırıq. Deməli 6'nın doğruluğu təsdiqləndi. Və indi də 4 və 2 ədədlərinin birləşməsini tapmaq üçün 4 üstə gəl 2 cəmini tapmalıyıq. Deməli şəkil 6'ya bərabərdir. İkinci şəkilimiz də 6'ya bərabərdir. İndi isə şəkillərin yerinə yazdığımız ədədlərin cəmini tapaq. 3 üstə gəl 6 bərabərdir 9'a. Deməli sual bərabərdir 9'a. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 23, sual 8. Bu sualımız cədvəllər bölməsinə aiddir. Gördüyümüz kimi bizə bir cədvəl verilmişdir. Cədvəlin hər bir xanasında müvafiq ədədlər göstərilmişdir. Biz cədvəlimizə sətirlər üzrə, yəni bu istiqamətdə baxaq. Bizim 3 sətrimiz mövcuddur. Əgər sətrimizdəki ilk ədədə azalan, ikinci ədədə çıxılan kimi baxsaq və bunu bütün sətirlərə tətbiq etsək, bir sıra əməllər meydana çıxar. Birinci sətirdən başlayaraq əməlləri yerinə yetirək. 6 çıx 1 bərabərdir 5. Yəni ilk ədəddən ikinci ədədə çıxırıq, üçüncü ədədə əldə edirik. 9 çıx 6 bərabərdir 3. Deməli, hər iki sətirdəki bərabərlik doğru oldu. Nəhayət bu qaydanı 3-cü sətirə də tətbiq edək. 8 çıx 6 bərabərdir 2. Deməli, sual, yəni fərq bərabərdir 2-yə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 23, sual 9. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə bir cədvəl təqdim olunmuşdur. Cədvəlin əməl hissəsi boş buraxılmışdır. Biz burada hansı əməlin olduğunu özümüz tapmalıyıq. Yenə də cədvəlimizə sətirlər və sütunlar üzrə baxaq. Sətirlər üzrə cədvəlimizin yuxarı hissəsində fiqurlar təsvir olunmuşdur. Fiqurların içərisində müəyyən xəttlər var və bu xəttlər fiqurları müxtəlif hissələrə ayırmışdır. Biz cədvəlimizin yuxarı hissəsində fiqurların neçə hissəyə bölündüyünə diqqət etməliyik. Məsələn, ilk fiqurumuz 4 hissəyə bölünüb, deməli burada 4 ədədi var. İkinci fiqur 2 hissəyə bölünüb, üçüncü fiqur isə 6 hissəyə bölünüb. Yəni, fiqurların bucaq sayı, çəkilən xətlər nəzərə alınmır, sadəcə fiqurların bölündüyü hissələr nəzərə alınır. Biz tapdığımız bu ədədləri sətirlər üzrə məsələn bir ədəd götürək, sütunlar üzrə bir ədəd götürək. 4 və 4 ədədləri. Əgər bunları toplasaq, 8 ədədini alarıq. Deməli, burada toplama əməli var. Biz fiqurların bölündüyü hissələri ədədlərə çevirdik. İndi isə tapdığımız ədədləri sütunlar üzrə ədədlərlə birləşdiririk. Məsələn, 6 üstə gəl 4 bərabərdir 10. Birləşmədə 10 ədədi var. Və ya 2 və 2 ədədləri. 2 üstə gəl 2 bərabərdir 4. 4 ədədi. 6 və 2 ədədlərinə baxaq. 6 üstə gəl 2 bərabərdir 8. Yazılan ədəd 8-dir. 4 və 3 ədədləri. 4 üstə gəl 3 bərabərdir 7. Mövcud ədəd də 7-dir. Və nəhayət 2 və 3 ədədlərinin cəmini tapaq. 2 üstə gəl 3 bərabərdir 5. Ədədimiz 5-dir. Biz toplama əməlinin bütün sətirlərdə tətbiq oluna bildiyini tapdıq, müəyyən etdik. İndi isə bu əməli tətbiq edərək A, B və C hərflərinin ifadə etdiyi ədədləri tapaq. Əvvəlcə A hərfini tapaq. Bunun üçün 2 və 4 ədədlərinin kəsişməsinə baxmalıyıq. 2 üstə gəl 4 bərabərdir 6. Deməli, A bərabərdir 6-ya. İndi B-ni tapaq. 4 və 2 ədədlərinə nəzər salaq. 4 üstə gəl 2 bərabərdir 6. Deməli, B də bərabərdir 6-ya. İndi isə C-ni tapaq.
6 ve 3 ədədlərinin birləşməsinə baxaq. 6 üstə gəl 3 bərabərdir 9. Deməli C bərabərdir 9-a. İndi isə aşağıdakı əməldə tapdığımız ədədləri hərflərin yerinə qoyub əməlimizi yerinə yetirək. 6 çıx 6 üstə gəl 9 bərabərdir 6 çıx 6 0 0 üstə gəl 9 bərabərdir 9-a. Sual bərabərdir 9-a. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 23, sual 10. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlimizin əməl hissəsi boş buraxılmışdır. Biz cədvəldəki əməli özümüz tapmalıyıq. Bunun üçün həmişə olduğu kimi sətirlər və sütunlar üzrə ədədlərin birləşməsinə nəzər salmalıyıq. Məsələn, 9 və 4 ədədləri sətirlər üzrə 9, sütunlar üzrə 4 ədədir. Onların birləşməsində 5 verilib. 9 çıx 4, yəni böyük ədəddən kiçik ədədi çıxsaq 5 alınar və birləşmədə 5 ədədi var. Yəni burada çıxma əməli mövcuddur və biz bu müəyyən etdiyimiz əməlin doğruluğunu yoxlamaq üçün digər bütün sətirlərdəki ədədlərin uyğunluğuna baxmalıyıq. Məsələn, 9 və 3 ədədlərinə. Yenə də sətir üzrə olan böyük ədəddən sütundakı ədədi çıxırıq, 6 və görürük ki, birləşmədə 6 ədədi var. 6 və 3 ədədinə baxaq. 6 çıx 3 bərabərdir 3-ə. Yenə də ədəd doğrudur. 6 və 1 ədədinə baxaq. 6 çıx 1 bərabərdir 5-ə. Fərq 5-ə bərabərdir, birləşmədə də 5 var. Və nəhayət, 4 və 1 ədədlərinin birləşməsini tapmaq üçün 4 çıx 1 əməlini yerinə yetirək, fərq 3-ə bərabərdir, deməli, birləşmədə də 3 ədədi olmalıdır. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 23, sual 11. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə bir cədvəl verilmişdir. Biz bu cədvəlimizə sütunlar üzrə, yəni bu istiqamətdə baxmalıyıq. Cədvəlin yuxarı hissəsində 3 sütunumuz mövcuddur və hər bir hissədə fiqurlar verilmişdir. Biz bu fiqurları ədədə çevirək. Yəni, məsələn, 3 bucaqlının 3 ədəd bucağı var. Buraya 3 yazaq. 5 bucaqlının bucaq sayı 5-dir. 5 yazaq və 4 bucaqlının bucaq sayı 4-dür. Buraya da 4 yazaq. İndi isə cədvəlimizə yuxarıdan aşağıya doğru baxaq. Məsələn, 5-dən 2 çıxaq, 9-dan 4 çıxaq, sualdan 6 çıxaq. 5 çıx 2 bərabərdir 3. Gördüyümüz kimi yuxarıda 3 ədədi mövcuddur. Yəni 3 bucaqlı var, biz ona ədədə çevirmişik. 9 çıx 4 bərabərdir 5. Yuxarıda 5 ədədi var. Yəni, aşağıdakı ədəd azalandır, ortadakı ədəd çıxılandır, yuxarıda isə fərq verilir, fərq fiqurla təsvir olunub, biz ona ədədə çevirmişik. Üçüncü sütunumuzda azalan məhçuldur, çıxılan və fərq məlumdur. Məhçul azalanın çıxılma qaydasına əsasən məhçul azalanı tapmaq üçün çıxılanın üzərinə fərqi gəlmək lazımdır. 6 çıx 4 bərabərdir 10-a, deməli sual bərabərdir 10-a. 10 çıx 6 bərabərdir 4-ə. Burada da uyğun bərabərlik var. Sual 10-a bərabər olduğu üçün doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.